Nahar fasiləsindən 2-3 saat keçmiş şöbəmizdə telefona ən yaxın oturan Vazgen Arşakoviç dəstəyi qaldırıb baş hərəkəti ilə işarə elədi ki, məni istəyirlər. Əziz zəng edir. Aşağıda proxodnoydayam. Stalova artıq bağlıdır, düş çayxanıya. Əziz məndən bir neçə yaş kiçik idi, amma Politexnik İnstitutunu məndən bir il tez bitirmişdi. Mən 2 il əskərlikdə vaxt itirmişəm. Zavodla üzbəyüz yerləşən binaya uşaqlarımın anasının mənzilinə köçənə kimi həmişə Əzizlə zavod yeməkxanasında bir yerdə nahar edirdik. Axır vaxtlar isə hər gün heç olmasa bir dəfə çayxanada dincimizi alırdıq. Əziz 1-2 il idi ki, şöbənin müdiri təyin olunmuşdu və çox vaxt işlə bağlı texniki məsələləri mənlə müzakirə edirdi. Zavodun da çayxanası var idi, lakin Əziz küçənin o biri tərəfində 2-3 salamat piç taxtası qalmış balaca bazarda yerləşən məhərrəmin çayxanasına getməyi təklif elədi. Qarbaçovun perestroika dövrü idi. İstehsal olunan malların keyfiyyətini və rəqabət qabiliyyətini qaldırmaq məqsədi ilə Qosprioyomka adlanan və yerləşdiyi müəssisəyə tabi olmayan yeni nəzarət strukturları açılırdı. Qosprioyomkanın vəzifəsi istehsal olunan məhsulun standartlara uyğunluğunu, onsuz da hər müəssisədə fəaliyyət göstərən texniki nəzarət şöbələri tərəfindən yoxlanıb qəbul olunduqdan sonra bir daha yoxlamaq idi. Bu dövlət qəbulu müəssisə rəhbərləri üçün əlavə baş ağrısı yaradırdı. Yoxlanılan malların müəyyən faizi standarta cavab verməsə, dövlət qəbulu nümayəndəsi icazə verməyincə bütün hasilat müəssisədən kənara çıxarıla bilməzdi. Əziz Qosprioyomkaya rəhbər keçmək istəyirdi və direktorun yanında onu texnoloji konstruktor şöbəsinin rəisi vəzifəsində əvəz etmək üçün namizədlər müzakirə olunurdu. Lakin Əziz istefa ərizəsi ilə bir yerdə özünü əvəz edə biləcək şəxs barəsində məlumat vərəqəsini də təqdim etmişdi. O sənədə əsasən texnoloji konstruktor şöbə rəisi vəzifəsinə yeganə namizəd kimi mənim adım göstərilmişdi. Əziz Gürcüstanda doğulub və Sovet İttifaqı Komünist Partiyası milli kadr siyasətinin təzahürlərinə özü də yaxşı bələd idi. Hamı başa düşür ki, texniki şöbənin işini idarə etmək, kostyum geyinib qalstuk taxıb stol arxasında oturmaq deyil. İşdən başı çıxan, işləyən adam lazımdır. Mən soruşmadım, Əziz də demədi. Lakin ikimiz də bilirdik ki, rəhbərlik bu vəzifəyə az çox da olsa yararlı, lakin milli kadr axtarır. Bu isə mənim ən zəif yerimdir. Daha bir eybimi də Zavod Partiya Komitəsinin katibi irad tutmuşdu. Ofeliya ilə 2 uşağımız var, amma kəbinsiz yaşayırıq. Lakin Əzizin dediyi kimi də oldu. Sabahısı gün mənim texniki şöbə rəisi vəzifəsini müvəqqəti icra etməyim haqqında direktorun əmri çıxdı. Və beləcə Azərbaycanı tərk etməyə məcbur olduğum vaxta dək təxminən 4 il bu vəzifəni müvəqqəti icra etdim. Ermənistanda lövbər salacağım məlum olmasa da gələn kimi işə düzəldim. Evə yaxın zavodda 2-ci dərəcəli mühəndis konstruktor yeri var idi. Başqa müəssisələri deyə bilmərəm, amma mən işlədiyim zavodda texnoloji nizam intizam deyilən şey yox idi. Maraqlısı odur ki, texniki şöbənin işçiləri də, zavodun rəhbərliyi də hər şeydən razı idi. Yəqin elə bilirdilər ki, elə belə də olmalıdır. Burada da şöbənin konstruktor və texnologların təxminən 20%-ni rahatça ixtisar etmək olardı və bundan işə heç bir ziyan dəyməzdi. Lakin orada texnoloji proseslər səliqəli, standarta tam uyğun tərtib olunurdu. Detallar texnoloji proses üzrə hazırlanır və texniki nəzarət şöbəsi tərəfindən dəqiq yoxlanıldıqdan sonra qəbul olunurdu. Təzə işlədiyim zavodda belə şey yox idi. Elə bil texnoloji proseslər tək bir sənəd olsun deyə yazılırdı. Texniki nəzarət demək olar formal xarakteri daşıyırdı. Əslində dəzgahçılar və çilingərlər o qədər də sənədlərə fikir vermirdi. Detalların ölçülərini bir-birinə uyğunlaşdırıb yığırdılar. Haradansa reklamasiya gəlsəydi ki, göndərilən cihaz işləmir, zavoddan bir texniki işçi bir usta ezam edərdilər. Onlar da gedib döyüb, yiyəliyib, üfürüb, tüpürüb, işə salıb qayıdardılar. Mən yaşadığım zaman Azərbaycanda keyfiyyətli bir iş görülsün deyə adətən erməni usta çağırmağı məsləhət edərdilər. Burada hamı erməni idi, amma otağın suvağı qopub döşəmənin üstünə tökülürdü. Kondisionerin suyu otağa damcılayırdı. Bir gün az qala demişdim ki, bir yaxşı erməni ustası yoxdur, çağırasınız bunları düzəltsin. Bir müddət keçdikdən sonra texniki şöbənin müdiri işdən çıxdı və mən utanmadan öz namizədliyimi təklif elədim. Ərizə yazdım ki, filan-filan yerlərdə, filan vəzifələrdə çalışmışam,
Burada müşahidə elədiyim çatışmazlıqların aradan qaldırılması üçün kifayət qədər təcrübəm var və texniki şöbənin rəhbəri vəzifəsi üçün müsabiqədə iştirak etmək istəyərdim. Bir neçə gündən sonra müdir məni yanına çağırdı. Ərizəni stolun üstündən götürüb əyləşməyə dəvət etdi və təkəbbürlə dedi. Deməli, texnoloji konstruktor şöbə rəisi olmuşsan. Bilirsən, orada onların arasında sənin öz biliyin və qabiliyyətinlə seçilməyində şübhələnmirəm. Amma burada başqadır, öz təcrübəli kadrlarımız var. Ürəyimdə dedim, bədbəxt, sən özün mən işlədiyim zavodda nəinki direktor, heç adi usta vəzifəsinə layiq olmazdın.